3-cü MDB oyunlarında avar çəkmə yarışlarına yekun vurulub. Amil Ramazanov 2 bürünc medala layiq görülüb. O, bir dəfəlik kayak qayığında 200 və 500 metr məsafədə 2007-2008-ci il təvəllüdlü idmançılar arasında 3-cü yeri tutub. 2 nəfərlik kayak qayığında 200 metr məsafəyə 2009-2010-cu il təvəllüdlü idmançıların mübarizəsində İvan Vorobjanski, Hüseyin Həsənov dueti finalda finiş xəttini 3-cü keçib. Əlmurad Hacızadə 2009-2010-cu il təvəllüdlü idmançıların yarışında bir nəfərlik kayak qayığında 200 metr məsafədə fəxri kürsünün ikinci pilləsinə qalxıb. Yekunda Azərbaycan yarışları 1 gümüş və 3 bürünc medalla başa vurub. Bədii gimnastika yarışlarının ilk günündə fərdi gimnastlar halqa və top alətləri ilə, qrup hərəkətləri komandaları isə 5 halqa ilə təsnifat mərhələsində çıxış ediblər. Fərdi proqramda çıxış edən gimnastlarımızdan Şəms Ağahüseynova top, Azadə Atakişiyeva həm top, həm də halqa, Nur Sadıqova isə halqa ilə hərəkətlərdə finala vəsiqə qazanıb. Gənclərdən ibarət qrup hərəkətləri komandamız isə 5 halqa ilə təsnifat mərhələsini uğurla başa vuraraq finala yüksəlib. 3-3-ə basketbol yarışlarına isə yekun vurulub. Qızlardan ibarət komandamız yarımfinalda Özbəkistan yığmasını 22-10 hesabı ilə məğlub edərək finala çıxıb. Həlledici görüşdə yığmamız Rusiya ilə üz-üzə gəlib. 13-19 hesabı ilə uduzan yığmamız gümüş mükafatla kifayətlənib. Oyundan sonra həm Rusiyalı, həm də Azərbaycanlı basketbolçu qızlar maçla bağlı danışıblar. Halca geri düşəndə biraz motivasiyamız itdi, ola bilər normal bir haldır. Bu hələ bizim üçün ilkiydi. Devamı gələcək inşallah, gələcəkdə qələbələrimiz çox olacaq. Gəldik bura, bilmədiyimiz daha çox şey öyrəndik basketbol haqqında. 3x3 tamamilə basketbolun tamam başqa bir növüdür və biz o haqda da məlumat topladıq, necə olur, necə oynanır. Azərbaycan millisi çox yaxşı komandadır. Onların meydandakı hərəkəti və xal atışları bizə bugün çox çətinlik yaşatdı. Qarşılaşmanı biz pis başlamamışdıq, amma daha sonra bir qədər nəzarət itirdi. Amma dərhal toparlanıb qələbə və çempionluğu qazandıq. Komandamı təbrik edirəm. Bu mənim debütüm idi. Bizi burada çox yaxşı qarşıladılar. Belə gözəl şəhərdə və azarkeşlər qarşısında oynamaq zövq verici oldu. Красивом городе, чистом. Нас очень приняли хорошо. Oğlanlardan ibarət komandamız isə yarımfinalda Belarus millisinə 13-16, bürünc medal uğrunda görüşdə isə Özbəkistan komandasına 15-16 məğlub olaraq turniri 4-cü pillədə başa vurub. 11-ci günün sonunda medal sıralamasına 116 qızıl, 58 gümüş, 38 bürünc medalla Rusiya başçılıq edir. Belarus 32 qızıl, 31 gümüş, 51 bürünc medalla ikincidir. 29 qızıl, 48 gümüş, 89 bürüncü olan Azərbaycan 3-cü pillədə qərarlaşıb.